Şəhərin düz mərkəzində terraslı muzey kimi bir restorana getmişdik. Yenilənmiş banket zalında xına yaxdı, ad günü, istənilən növ xoş tədbirlərinizi ürək rahatlığı ilə qeyd eləyə bilərsiniz. Hətta axşamlar canlı musiqi də olur, canlı musiqi sədaları altında əylənmək də mümkündür. Bir səhər yeməyi düşünün ki, orada barmaq qoymağa yer yox idi. Düz 4 növ isti yemək təqdim olunurdu. Sucukdan tutmuş növbənöv kalbasa və sosiska çeşidləri də setin tərkibində yer alıb. Çay çörək limitsizdir, bitdikcə yeniləyirlər. Çayla yanaşı meyvə şirəsinin də verilməsi məncə bir üstünlükdür. Pendir çeşidləri, süzmə, yağ, qaymaq, bal, axtardığınız hər şey setin tərkibində yer alıbdı. Sizə məsləhətim odur ki, getməzdən öncə mütləq rezerv edin. Milli üslubda dizayn olunan bu məkanın adı Xam Muzey Restorandır. Xidmət də çox yaxşı idi, çeşid də kifayət qədər bol idi. Bu setin qiyməti 4 nəfərlik 80 manatdır. Banket menyularının qiyməti 50 manatdan başlayır. Hazırda xüsusi endirimlər də var. Targovuda Burger Bakunun üstündə ikinci mərtəbədə yerləşir.